Fransa'da sahil avar çekmesi üzrə Avropa Çempionatı keçirilib. Yarışda ölkəmizi Diana Dimchenko təmsil edib. Avar çəkənimiz qitə turnirində tarixi uğura imza atıb. Təmsilçimiz Diana Dimchenko həm Azərbaycan Kanoe və Avar Çəkmə Federasiyası, həm də Bakı Avar Çəkmə Kanoe İdman Klubu adından bu yarışda mübarizə aparıb və idmançımız nə xoş ki, hər iki kateqoriyada qızıl medala sahib olub. Azərbaycan Kanoe və Avar Çəkmə Federasiyası adı altında çıxış edərək Diana Dimchenko həm təsnifat, həm də yarın final mərhələsində birinci yerdə başa vuraraq əsas final olan A finalına vəsiqə qazanıb. A finalında Diana Dimchenko yenə finiş xəttinə birinci çataraq Azərbaycan bayrağını Fransada dalgalandırıb. Eyni zamanda Bakı Avar Çəkmə Kanoe və İdman Klubu adından yürüşlərdə də Diana Dimchenko Fransada himnimizi ikinci dəfə səsləndirib və gələcək yarışlarda da idmançılarımız böyük səylə çalışırlar. Qarşıda akademik avar çəkmə üzrə dünya çempionatı var. Həmçinin digər növlərdə də idmançılarımız çalışır ki, uğurlu nəticələr göstərsin və bizim qarşıda keçiriləcək olimpiyadaya lisensiya şanslarımız da hələ davam edir. Bunun üçün növbədə dünya kuboku, Avropa və dünya çempionatı yarışları var ki, bu yarışlarda lisensiya xalları toplamaqla idmançılarımız olimpiyadada iştirak hüququ əldə edə bilərlər. Qeyd edək ki, Diana Dimchenko ötən il İspanyanın San Sebastian şəhərində keçirilən sahil avar çəkməsi üzrə Avropa çempionatında da qızıl medala sahib olub.